Ben başa düşebilmiyorum. Sen necə mənim uşağımı götürə bildin? Sen bunu necə elə bildin, ha? Sen mənim Akifi, qardaşımı aldatmışsan, xəbərim var. Sen yaxşı adam deyilsin. Ha. Belə şey o. İndi dünənə qədər yaxşıydın, bugün pisən. Ha? İndi pisən. Yeyirik, içirik, bu evde yaşıyorsan senin değil, senin deyip görme parlanı. Her şey giyin, keçin, gez maşın. İndi mən pis oldum. Ama dünene kadar mən yaxşıydım. Hemen neyinirəm, sizden ötürü edinəm. Ey sizden, hamınızdan ötürü. 50 dəfə demişsin onu, 50 dəfə. Ama lazım değil 100 dəfə, 100'en deyip. Çünkü hamınızın başınız boş. Heç kimin başında kalmadı. Mən neyinirəmsə, mən sizdən ötürü çağırım. Sən mənim uşağın əlimdən almışsan. İndi sən birdən-birə atalıq hissin oyandı, hə? Sən uşağa baxan zibilsən? Hı? Sən uşağa baxansan? Bugünə qədər harda işləyibsən? Harda işləyibsən, hara gedibsən bir aydan sonra avaralığına görə işdən qovub. Bir aydan sonra alkaşlığına görə, içib, dağıtdığına görə, neynəriyinə görə qovuldu. Hə? Səhv deyir, hə? Armadın doğanda hiç sən xəbərin olmadı. Allah bir sən onda harda avaralanır. Bu çövbəsinin zəxli var ki, avarayan, biyaran, hər nəyəm də, nəyisəyəm. Bu çövbəsinin hədəfi var ki. Ama sen haqqın yok. Yine de haqqın yok ki, mənim uşağını sən götürüb istədiyinə hərəkət edəcəksən. Müşəşdən. Məhər, mənə bax. İndi uşağımı götürmək, mən sənin uşağını götürüb nə edəmişəm ki? Oğurlanmışam. Aparıb kiməsə satmışam. Yoxsa ölkədən çıxartmışam. Mən bilirəm, sən necə qeyrətli ləyaqətli oğlansan. Sən ürəksən, ürək. Mən səndən götür elədim. Mən bilirəm ki, sənin ürəyin vicdanın yol verməz ki. Günəş orada bilsin ki, uşaq ölüb. O gedib özünü öldürər. O intihar eləyər. Nə bilim, ağlı başından qaçar, bər olar. Sən buna dözməzsən, axı. Sən o qardaşlardan deyilsən. Mən ona görə elədim onu. Bir də mənə bax, pis edəmişəm. Sən o uşağa baxa biləcəkdin. Bax, bax, gör nə eləmişəm. O kişinin yeganə nəvəsi budur. Sən uşağı. Ondan başqa uşağı nəvəsi yoxdur. Birinci yeganə uşağı olur. Ay, qardaş, qoy aparsın. Avropada oxutsun, Amerikada oxutsun. Evləri, villaları, zavodları, fabriklər. Mən bilirəm, Kamalın nələri var. Sən nə bilirsən, avtosalonu gördünüz. O bir sən nələri var. Onlar kimin uşağa qalsın da. Onun günah, ona günahlayıram da. Ay, yazın. Mən istəmirəm. Mən vicdanım yol verməz. Mən qardaşım qocalanda Peziyə göz dikirəm. Peziyə göz dikmək istəyirsən? Sən lazım əkət həyatı yaşa da. Nə? Sürüb.